Salam dəyərli dostlar, mən Rayib Məmmədov. Bugünkü dərsimiz ordinal numbers, yəni sıra saylar. Əgər hazırsınızsa, başlayaq. <Sessizlik> Azərbaycan dilində olduğu kimi, ingilis dilində də sıra saylarının son 2 hərfi rəqəmdən Sonra yazılır. Azerbaycan dilinde rəqəmdən sonra tire koyulup yazılır. İngiliz dilinde ise rəqəmin üst hissesinde yazılır. Gördüğünüz gibi birinci first e, st birin üzerinde yazıldı. İkinci second Üçüncü third Onu da qeyd etmək istəyirəm ki, 1-ci, 2-ci, 3-cü sıra sayıları qaydasız şəkildə düzəlir. Ancaq 3-dən e, sonrakilərin e, normal sayıların sonuna TH artırılır. Bəzilərində hərf dəyişliyi olsa belə 4-cü fourth, 5-ci fifth. Onu da qeyd etmək istəyirəm ki, 5 five deməkdir, lakin V ilə bitdiyinə görə V F hərfinə çevrilir. Yəni 5 deyil də de, olur. Buna 12 12 sıra sayında da müşahidə etmək 6 cı 7 8-ci eighth 9th Burada da e, normal sayda ninedir 9 ancaq sıra sayına çevirdikdə burada e hərfi düşmüş ninth olaraq dəyişilmişdir. 10th 11-ci 11th 12-ci 12th 5-də olduğu kimi 12-də də sonu normal sədə 12 sonu v ilə bitir, bitdiyinə görə burdakı v f hərfininə çevrilmişdir. 12th -də olaraq dəyişdirilmişdir. 13'ten 19'a kadar olan sıra sayılarına bakak. 13'ten 19'a kadar olan sayıların sonuna TH artırmakla sıra sayıları düzeltilir. 13. 13. 4 int 14. 15. 15.

20th twenty 20. sağdakı qeydə fikir verin. 21st twenty first gördüyünüz kimi onluq yerində qalır və 1-dən 9-a qədər olan sıra sayılarını onluğun üzərinə əlavə edib yeni sıra sayı yarada bilərsiniz. 22nd twenty second 23-cü twenty four et cetera, yəni vəsait 30-cu thirt 30. 40-cı forty 40. 50-ci fiftieth 50. 60-cı 60th 70-ci 70th 80-ci 80th 90-cı 90th Yüzüncü hendret. Yüz birinci one hendret first. İndi ise büyük regamlı sıra nazar yeterek. Mininci dauzund. milyonuncu million milyardıncı billion trilyonuncu trillion sonda daha aydın olması için üç rəqəmli bir nümunə yazaq. 361-ci. 361-ci. Gördüyünüz kimi, rəqəm nə qədər uzun olur olsun, sonuncu e, bir rəqəmi sıra sayı kimi göstərilir. İzlədiyiniz üçün təşəkkürlər. Əgər videonu bəyəndinizsə, like etməyi və abunə olmağı Unutmayın